Mayın 8-i və 9-unda Bakıda və Abşeron yarımadasında hava şəraiti yenidən kəskin pisləşəcək. Havanın temperaturu əvvəlki günlərə nisbətən 5-6 dərəcə aşağı düşəcək. Mayın 8-i və 9-unda paytaxtda güclü külək əsəcək. Mayın 9-unda gecə saatlarında havanın temperaturu hətta 11 dərəcəyə dək enəcək. Mayın 10-undan isə havanın temperaturu yenidən 3-4 dərəcə isinəcək, külək əsəcək.